Değerli izleyiciler, gördüğünüz kimi bu Qaradağ rayon ərazisində insanlar küçələrə axışıb, artıq polis dəstələri gətirilib və vəziyyətə müdaxilə olunur. İnsanlar müxtəlif istiqamətdən çıxıblar. İdaydı alabın çək. Değerli izleyiciler, bak o istikamette insan akını var, insanlar geliyor. Demek qabağdan insan seli gelir ve burada polisler artık canlı çəpər yaradırlar. Çok ağır bir vəziyyətdir değerli izleyiciler. Pandemiyan bu vaxtında bu bizim için çok büyük bir tehlikedir ama insanlar da ordumuza destek olar, desteklerini bildirirler. Bəli, değerli izleyiciler, biz hara ki insanlar gelir, orada dayanmışıq, oradan çekirik. Artık buradan gördüğünüz bu kadar polisler dayanıblar, canlı sərhəd yaradırlar. Hələ polislər gəlir yenə də. Biz çəkməyə çalışırıq. İnsanlar ya Qarabağ ya ölüm şüarı səsləndirir. Eyni zamanda şəhidlər ölməz, vətən bölünməz şüarları səsləndirirlər. Baxın, hər iki yolda polislər yolu bağlayıblar. Ya darıxma. Oradan gəl, doğru yoldan gəl. Artıq insanların səsləri eşidilir, dəyərli izləyicilər, baxın. Çox saylı insanlar küçələrdədirlər. Magistral yol bağlanıb. Baxın, polislərdən ibarət canlı sərhəd qurulub burada. Hər iki yol bağlanıb. Və hələ ardı kəsilmir, yenə də gəlir polislər. Bilmirəm, səsləri eşidirsiniz yoxsa yox. Qarabağ deyə şüarlar səsləndirilir. Mən indi ora doğru gedirəm. Səsləri eşidirsiniz mi? Görürsünüz ne kadar adamlar oradan artık polis tarafından karşısı kesilir. Ama qabağda da canlı bir polis səddi qurulub. İnsan sayı çoxdur. Buradan görünür mü? Mən bilmirəm. Görürsünüz mü? Baxın, artık insanlara çatdıq. Çok saylı insandı. Çok saylı insandı. Bakın. Biz artık çattık insanlara. Karşıda polis səddi qurulub.
Videolarımızı vaxtında izləmək üçün abunə olub bildirimləri açmağı unutmayın.